Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son dəqiqə Azərbaycanda güclü zəlzələ oldu. Azərbaycanda 5.1 magnitudalı zəlzələ olub. Bu barədə reporta Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Mərkəzin verdiyi məlumata əsasən seçmi hadisə Bakı vaxtı ilə saat 22.05'de qeydə alınıb. Allah amanında olun, özünüzü qoruyun.